Atamın atası gidip 43-45'de müharibəyə qayıtmayıb. Atamın anası, bir de atamın atasının bazısı iki arvad ilə burada yaşayıblar. Laçının Fingə kəndindəyik. Fingə kəndində ən qədim yaşayış evindən birində ki, bu evdə Gülüş nənə yaşayıb. Onun isə bu ev qaynatasından, yəni o bu evə gəlin gəlib, Gülüş nənə isə 100 yaşında dünyasını dəyişib. Gördüyünüz kimi qapı həngamasızdır. Yəni birbaşa taxta ilə işlənilib. İçəri daxil olanda isə diqqətimizi çəkən məqamlardan biri budur ki, Gülüş nənənin hanası elə qurulu qoyub getdiyi kimi də burada qalıbdır. Və indi onun nəvəsi ilə söhbət edəcək. Çünki onun nəvəsi bunların hamısını xatırlayır. Xalik, bu hana haqqında bizə. Mənim bu hana elə bu dam tikiləndən bu hana da çöldə düzəlib. Gətirib içəridə yığılıb da, yəni bu fəsonda bu içəri yerləşməz. Bunu burada quraşdırıblar, bu əvvəldə burada xalçalar toxunub. Atamın o müharibəyə gedən babanın. Babamın bacısı da burada yaşayıb, nənə xanım arvad. O da bu elə burada rəhmətə gedib. Onun o rəhmətə getdi, yeddisin verdik, qaçdıq. Hananı bunun üstündən uzadırdılar, toxuyurdular, kəsəndən sonra aşırıb çıxardırdılar. Bircə dənə əsər əlamət qalan elə bu hanadır. Bir də o tirlər qalıbdır, o qırmızı palıqdan olan tirlər. Tarih nə qalıb eşdi? Keçmişdə burada peç sat olmayıbdır. Keçmişdə orta ocaq olubdur. Orta ocağında tüstüsü bu bacadan çıxıbdır. Bu bazadan çıxırdı. Burada da, bu orta uzaqda kömbə deyirdilər. Keçmişçilər pişirirmiş. Xəmiri yumurta ilə mi, nə ilə mi yoğururmuşlar. Ocağı qalıyıb, köz düşürmüş. Közü yığıb belə, o xəmiri töküb ora, közün üstün bastırırmışlar. O da olunmuş kömbə, tüstüsü də buradan çıxırmışlar.